edək. Başlayaq uşaqlar. Bugün başlayırıq proqram təminatına. Deməli, proqram təminatı. Bugünkü 4-cü fəslə başlayırıq. Proqram təminatı bölməsinin hamısını keçməyəcəyik. Sadəcə 4.1-ci paraqrafı keçəcəyik. Ona görə nəzərinizdə olsun. Çünki biraz əzbər bölmədim. Ona görə birinci ancaq 4.1-i keçirik. Ona görə nəzərinizdə olsun. Yaxşı, bunu da qəbul edək. Sonra başlayaq. Deməli, belə. Aha. Deməli, keçək uşaqlar. Biz birinci fəsildə keçmişdik ki, informatika elmi 3 dənə tərkib hissədən ibarətdir. Yəqin ki, yadınıza gəlir. İnformatika elmi 3 dənə tərkib hissədən ibarətdir. Hansıları idi onlar? Hardware var idi, software var idi, bir də brainware var idi. Yəqin ki, xatırlayırsınız. Hardware sözünün mənası gedirdi texniki təminat. Biz o haqda öyrəndiyi fəsil 2-də. Hardware bölməsi haqqında fəsil 2-də öyrəndik. Hardware gedirdi mənası texniki təminat, aparat təminatı və yaxud qurğu təminatı da deyirdilər onun adına. Ondan sonra brainware-ni öyrəndik, yəni alqoritmləri. Bu günlərdə başlayırıq software. Ümumiyyətlə, software sözünün mənası gedir proqram təminatı. Kompüterimizdə olan proqramlar toplusuna deyirlər software. Bəzən qəbula asan terminlər də düşür. Ona görə də nələrsə oxuyanda, fikir verəndə, yəni o asan şeylər də nəzərinizdə olsun. Çünki qəbul asan suallar da düşür. Misal üçün, software sözünün mənası nədir? Yəni, software hansı termini əhatə edir? Elə tipli suallar da qarşımıza çıxır. Ona görə nəzərinizdə olsun. Bugün başlayırıq software. Software 3 dənə hissədən ibarətdir. Software 3 dənə hissədən ibarətdir. Birincinin adına deyirlər sistem proqramları. İkincinin adına deyirlər tətbiqi proqramlar. Üçüncünün adına deyirlər instrumental proqramlar. Sistem proqramları, tətbiqi proqramlar və instrumental proqramlar olmaqla üç yerə ayrılır. Əslində, mövzuda biraz əzbər temalar çoxdur, amma müəyyən temalara fikir versək, mənaların başa düşsək, əzbərləməkdə çox daha çətinlik çəkmərik. Biz proqramlardan bəzilərini tanıyırıq əslində. Sadəcə olaraq, əsas tema odur ki, fərqləndirəsən ki, hansı sistem proqramıdır, hansı tətbiqi proqramıdır və yaxud hansı instrumental proqramıdır. İndi başlayaq. Şəhələr, sistem proqramları nədir? Ümumi halda bunlar haqqında məlumat versək. Sistem proqramları, sistem proqramları. Counterin işini yerinə yetirən, counterə xidmət göstərən proqramları deyilir. Yəni, belə deyək, sistem proqramlarının varlığı counter üçün önəmlidir. Counterin, counter şəbəkələrinin, yəni counterdə olan, onun işləməsi üçün önəmli olan proqramların toplusuna deyirlər sistem proqramları. Tətbiqi proqramları isə biz insanların konkret işlərini yerinə yetirir. Misal üçün, elementar dəm müqayisə aparaq sizin başa düşməyiniz üçün. Misal üçün, əməliyyat sistemi. Ən azından əməliyyat sistemlərindən siz misal üçün tanıyırsınız. Tutaq ki, telefonlarınızda olan Android. Misal üçün, Android əməliyyat sistemidir. Və yaxud kimin telefonu iPhone-dursa, orada iOS var, iOS, kompüterlərinizdə olan Windows. Yəni, bunlar əməliyyat sistemidir. Tutaq ki, mənim telefonumda Android işləmir, yəni əməliyyat sistemi işləmir. Bu, elə Lord dildə desək, nə deməkdir? Mənim kompüterimin işləməməsi deməkdir. Deməli, əməliyyat sistemi nədir? Sistem proqramıdır. Yəni, telefonumda əməliyyat sistemi yoxdursa, Android fəaliyyət göstərmirsə, deməli, başqa dilindən telefonum işləmir deməkdir. Yəni, əməliyyat sistemi deməli daxil olacaq sistem proqramlarına. Deməli, sistem proqramlarının mahiyyəti nəyədən ibarətdir? Kompüterin varlığı üçün, işləməsi üçün önəmli olmaq deməkdir. Tətbiqi proqramlar. Tətbiqi proqramlar isə biz insanların işini yerinə yetirir. Amma misal, yəqin ki, hamı tanıyır azdan çoxdan PowerPoint proqramı. Misal, mən hal-hazırda PowerPoint-da sizə slide qoymuşam və onu danışıram. Yəni, PowerPoint proqramı, misal üçün, düşünsəz, kompüterinizdə tutaq ki, PowerPoint proqramı yoxdur. Onda sizin kompüterinizdə nə olacaq? Yəni, kompüteriniz nəsə xarab ola bilər, nəsə bir problem yarada bilər kompüteriniz üçün. Yəqin ki, hamınız razısınız ki, xeyr. Amma kompüterində PowerPoint yoxdursa, mən tutaq ki, sabah slide hazırlamaq istəyirəm, nə bilim, təqdimat hazırlamaq istəyirəm və hazırlaya bilməyəcəm. Deməli, tətbiqi proqramdır PowerPoint. Yəni, tətbiqi proqramların işi budur. Misal üçün, tətbiqi proqramlar dərsin inşallah gələn dərs keçəcək, amma keçəndə misal üçün danışacaq. Tutaq ki, Word-dür, Excel-dir,
ne bileyim, PowerPoint'di, misalsın mühasibat proqramlarıdır, konkret insanların işinin həll olunmasına yönəlib. Və yaxud telefonlarınızda olan iqralardır. Tutaq ki, hansımızınsa telefonunda iqra yoxdur, oyun proqramları yoxdur. Hə, nə olacaq? Telefonumuz xarab olacaq. Aydın məsəlçi yox. İqran kimə lazımdır? Biz özümüz, nə bileyim, əyləncəli günümüzü tutaq ki, nə bileyim, başımızı qatmaq üçün, nə isə əyləndirmək üçün tutaq ki, telefonumuza oyunlar yükləyirik. Yəni, bunun telefonumuza heç bir dəxacağı yoxdur. Deməli, tətbiqi proqramlar biz insanların konkret işlərini yerinə yetirir. Bir də var uşaqlar, instrumental proqramlar. Instrumental proqramların mahiyyəti nəydən ibarətdir? Instrumental proqramların tərifi belə gedir. Instrumental proqramların vəzifəsi proqram yaratmaqdan ibarətdir. Instrumental proqramların vəzifəsi proqram yaratmaqdan ibarətdir. Hətta testlərdə görəcəksiniz, deyir ki, sistem və tətbiqi proqramları, sistem və tətbiqi proqramları yaratmaq üçün hansı proqramlardan istifadə olunur? Dediyi instrumental proqramlardan. Yəni, instrumental proqramın vəzifəsi proqram yaratmaqdır. Kimlərsə universitetdə bəlkə də informatika keçib azdan çoxdan. Onlar eşitmiş ola bilər və yaxud kiminsə nə bilim, ixtisası informatikası onlar eşitmiş ola bilər. İnstrumental proqramları asan dərsdir. Misal, onun içində nələr yad eləyəcək? Tutaq ki, proqramlaşdırma dilləri var gündəlik həyatımızda. Misal, C++-dır, nə bilim, Basic-dir, Pascal-dır, Java-dır, Python-dur, C-Sharp-dır və s. və s. İnstrumental proqramların içində biz həmin o proqramlaşdırma dillərinin adını seçəcəyik. Sonra, alqoritmlər dərsində quizə də düşmüşdü. Əgər eləmişsinizsə qarşınıza çıxıb. Misal üçün, translyator anlayışı var idi. Translyator anlayışını biz keçmişik. Translyator nə idi? Yəqin ki, xatırlayırsınız. İlkin proqramı çevirirdi maşın dilinə. Quizin sualında var idi. Maşın dilindəki proqram nədir? Ümid edirəm, səhv yazmamısınız. Yəni, həmin o translyator ilkin proqramı maşın dilinə çevirir. İnstrumental proqramları keçəndə translyatoru bir də onun içində necə deyərlər xatırlayacaq. Ona görə mövzunun içində müəyyən mənada asan da anlayışlar da var. Ona görə yəni əzbər olmağı sizi çox da qorxutmasın. İndi başlayaq uşaqlar. Başlayırıq sistem proqramlarına. Bugünkü işimiz sistem proqramlarından danışmaqdır. Bu ümumiyyətlə növlərdir. Bunu oxuyub keçəndən sonra analiz eləyəcəyik. Bu gün başlayırıq sistem proqramlarına. Deməli, başlasaq. Sistem proqramları iki yerə ayrılır. Sistem proqramları iki yerə ayrılır. Birinci hissənin adına deyirlər baza. Birinci hissənin adına deyirlər baza proqramları. İkinci hissənin adına isə deyirlər servis proqramları. Baza hissəsi, bir də servis hissəsi. Baza sözünün mənasını əslində başa düşərsiniz. Baza nədir? Yəni, elə bilin ki, əsas hissə. Yəni, bu kompüterin varlığı üçün, işləməsi üçün, kompüterin işinin təmin olunması üçün önəmli olan hissənin adına deyirlər baza. Servis proqramları isə uşaqlar. Elə bilin ki, servis sözünün mənasını bilirsiniz. Servis nədir? Xidmət göstərmək. Servis proqramları isə əlavə xidmət göstərən proqramlardır. Servis proqramlarına xidməti proqramlar da deyirlər. İndi danışanda gələcəm ora. Elə bilin ki, bax, müqayisə aparsaq sizin başa düşməyiniz üçün. Misal üçün, başaqlar, əməliyyat sistemi. Əməliyyat sistemi baza proqramlarına aiddir. Tutaq ki, dedim bayaq, telefonda Android işləmir. Bu, Lord dildə desək elə telefonumuzun işləməməyi deməkdir. Amma misal üçün, servis proqramlarına misal. Servis proqramlarına misal göstərə bilərik. Misal üçün, Android, belə deyək, antivirusları. Məncə antivirusu azdan çoxdan hamınız tanıyırsınız. Antivirus nədir? Kompüteri virusdan qoruyur. İndi bir dənə düşünsək. Bir dənə düşünsək. Misal üçün, kompüterimdə antivirus yoxdur. Tutaq ki, kompüterimə antivirus yükləməmişəm. Kompüterim yəqin ki, razılaşarsınız da, yenə işləyir. Amma sabah mənim kompüterimə virus düşə bilər və hansısa hissə işləməyə bilər, nəsə bir sıradan çıxa bilər, nəsə bir problem ola bilər. Sözümü nəyə gətirəcəm? Uşaqlar, servis proqramları. Elə bilin ki, kompüterimizin əlavə bir xidmət göstərir. Yəni olsa. Yəni kompüterimdə antivirus olsa, bu yaxşıdır. Kompüterimə xeyirdir. Amma olmasa da olar. Yəni servis proqramlarının mahiyyəti bundan ibarətdir. Varlığı kompüterə xeyirdir. Amma olmasa da idarə etmək olar. Amma baza proqramları elə bilin ki, o olmazsa olmaz da, yəni o kompüterin əsas işini baza proqramları
təmin edir. Və bunlar ikisi bir yerdə, yəni baza ilə servis nəyin qoludur? Həmin bu sistem proqramlarının qoludur, yəni növləridir. İndi başlayaq. Uşaqlar, baza proqramlarına, daxildir əməliyyat sistemləri, əməliyyat örtükləri, bir də şəbəkə əməliyyat sistemləri. Baza proqramlarına əməliyyat sistemləri daxildir, əməliyyat örtükləri daxildir, bir də şəbəkə əməliyyat sistemləri daxildir. İndi başlasaq. Mövzunun içində sizə asan da olan anlayışlar da var. Ona görə yəni çox da qorxutmasın əzbər olmağı. Misal üçün, başlayaq uşaqlar. Əməliyyat sistemləri. Əməliyyat sistemi nədir? Əməliyyat sistemi deyəndə elə bilin ki, Lortel'də desək, kompüter işini təmin edən ən vacib sistem proqramına deyirlər əməliyyat sistemi. Kompüterin qurğularını, kompüterdə olan bütün əməliyyatları əməliyyat sistemi idarə edir. Bax, biz fəsil 2-də belə bir anlayış keçmişdik. O, yadınıza gəlirmi? BIOS. Yəqin ki, BIOS-u xatırlayırsınız. BIOS-un açılışı nə idi? Basic Input Output System. Yəqin ki, xatırlayırsınız. Ona nə deyirdik? Giriş çıxış baza sistemi. BIOS nəyin içində yerləşirdi? Ümid edirəm, onu da xatırlayırsınız. ROM-un, daimi yaddaşın içində yerləşirdi. Və biz BIOS haqqında nə danışmışdıq? Deyirdik ki, kompüter açılan anda neyinir? BIOS başlayır fəaliyyətə. Test eləyir, yoxlayır, nəsə bir problem varsa bizə bildirir. Və daha sonra BIOS neynir? Əməliyyat sisteminin yüklənməsinin, açılmasını təmin edir. Kizinəvəki quizdə də hətta sual var idi, əgər xatırlayırsınızsa. Deyirdiyi, öncə BIOS başlayır fəaliyyətə, sonra Windows açılır. Və belə bir sual var idi, yəqin ki, xatırlayırsınız. Yəni, deməli, əməliyyat sistemi BIOS vasitəsilə ekrana yüklənir, əməliyyatdaşa yüklənir. Əməliyyatdaş nədir? Yəni, RAM-a yüklənir. Mahiyyət budur. İndi bu mövzuda əsas temalardan biri nədir? Həmin bu əməliyyat sisteminin adlarını əzbərləmək. Məncə içində tanış olanlar var sizə. Misal üçün, Android var, sonra iOS-lar var, iOS, OS 2, sonra MacOS var. MacOS-un ikinci adı Macintosh-dur. Kimin kompüteri Apple-larındırsa, iPhone-undursa, Apple firmasının kompüteri isə, onlarda əməliyyat sistemi Macintosh-dur. Bəlkə aralarınızda varsa, kiminsə kompüteri, onlar bilmiş ola bilər. Sonra Windows-dur. Windows-un nə bilim versiyaları da var. Tutaq ki, kimlərsə xatırlamış olar. Nə bilim, Windows-un XP-si var idi. Nə bilim, Windows 7 var idi, 8 var, nə bilim, Windows 10 var. Yəni, onlar da hamısı əməliyyat sistemidir. Sonra Unix var, sonra Linux var, daha sonra MS-DOS əməliyyat sistemi var. O da köhnə əməliyyat sistemlərindən olub, amma testlərə filan bayağı bir düşür. Sonra Solaris var, yəni bu əməliyyat sistemlərin adlarının əzbərləmək lazımdır, testə qarşımıza çıxacaq. Sonra uşaqlar, gəlirik baza proqramlarının ikinci nümayəndəsi olan şəbəkə əməliyyat sistemlərini, baza proqramlarının ikinci nümayəndəsi olan şəbəkə əməliyyat sistemlərini və şəbəkə əməliyyat sistemi nədir? Şəbəkə sözündən də aydın olduğu kimi, lokal və qlobal şəbəkə arasında əlaqə yaradır, informasiyanın ötürülməsini təmin edir, kompüterlərin işinə nəzarət edir. İnşallah, uşaqlar, fəsil 12 və fəsil 13 keçəcək. Axırlarda, inşallah proqramımızın axırında 12-ci fəsil və 13-cü fəsil var. 12-ci fəsil kompüter şəbəkələridir, 13-cü fəsildə internet mövzusudur. Həmin 12-ci fəsildə yenə şəbəkə əməliyyat sistemlərinin adını çəkmiş olacaq. Hətta fəsil 2-də bəzi portlar var idi, misalsın EJ45 var idi, sonra LAN-dan portlar var idi, modemin filan qoşulması üçün. Oradan da əlaqələndirib buralara gəlmək olar. Şəbəkə əməliyyat sistemlərinə misal olaraq IBM LAN. Və LAN-ı xatırlaya bilərsiniz fəsil 2-dən. LAN sözünün mənası Local Area Network deməkdir. Yəni, açılışı belə gedir. Lokal şəbəkə. Sonra Windows server növü. Bunu server sözündən əzbərləyə bilərsiniz. Ondan sonra tutaq ki, Unix-in server növü. Bunu da yenə server sözündən əzbərləyə bilərsiniz. Sizə rahat olsun deyə. Sonra Linux həm əməliyyat sistemidir, həm şəbəkə əməliyyat sistemidir. Solaris hər ikisinin içində var. Netveyə hər ikisinin içində var. Nəzərinizdə olsun. Yəni, testlərdə qarşımıza çıxacaq. Yəqin ki, çoxlu testlər edirsən, bu mövzunu daha yaxşı öyrənmiş olarıq. Və uşaqlar, baza proqramlarının üçüncü nümayəndəsi, adlanır örtük proqramları. Elə bilin ki, Lordel'də desək,
Örtüş proqramları sanki nəyə bənziyir? Misal üçün uşaqlar. Fəsil 2-də. Keş yaddaş keçmişdik. Görəsən keş yaddaşı xatırlayırsınız yoxsa xatırlamırsınız? Keş yaddaş. Nə idi o keş yaddaş? Nə işi görürdü? Görün bir xatırlayırsınız mı? Keş yaddaşın məqsədi nə idi? Keş yaddaş əməli yaddaşa kömək edirdi. Prosesorun əməli yaddaşa müraciət sürətini artırırdı. Bunu deyirəm xatırlayırsınız. Sonra tutumu az idi, amma sürəti yuxarı idi. Ondan sonra keş yaddaşın iki dənə səviyyəsi var idi. Level 1, bir də level 2. Level 1 harda yerləşirdi? Prosesorun daxilində. Amma level 4 da yerləşirdi prosesorla əməli yaddaşın arasında. Elə bir inkişaflar, lor dildə desəm və yaxud sizi əzbərləmək üçün müqayisə aparsam, elə bilin ki, keş yaddaş, elə bir, belə deyək də daha doğrusu, elə bilin ki, örtüş proqramları sanki keş yaddaşa bənziyir. Necə ki, keş yaddaş əməli yaddaşı üçün fəaliyyət göstərirdi. Elə bir örtüş proqramları da əməliyyat sistemi üçün fəaliyyət göstərir. Əməliyyat sistemlərinin nə çatışmayan, nə mənfi cəhətləri varsa, elə birinci lori dildə isə onların üstünü örtür. Yəni, belə deyək də, o çatışmayan cəhətləri örtür, bağlayır, yəni aradan qaldırır. Mahiyyəti budur. Əməliyyat sistemin çatışmayan cəhətlərini, hansısa bir əksik tərəflərini aradan qaldırmaq üçün, istifadəsinin işini daha rahatlaşdırmaq üçün örtük proqramlarından istifadə edirlər. Nəzərinizdə olsun. Yəni, əməliyyat sistemini işini asanlaşdırmaq üçün bunu yaradıblar. Uşaqlar, testlərə düşür, qəbula da düşüb. 2014-ün də qəbulunda var idi, 2017-nin də qəbulunda var idi. MS-DOS əməliyyat sisteminin örtüyü, Norton Commander, bu MS-DOS-un örtüyü olub. Windows əməliyyat sisteminin örtüyü, Windows Commander, çox da çətin deyil əzbərləmək. Sonra Microsoft firması tərəfindən yaradılmış bir sıra örtüş proqramları var. Hansılardır? Çətin deyil. Baxın, Windows 1.0, 2.0, 3.0, 3.1, 3.11. Belə çox da çətin deyil bunları yadda saxlamaq. Bir də bunlar var. Onlar da necə deyərlər? Testdə görəcəksiniz. DOS navigator var. PC shell var. Qəbula düşüb. Ondan sonra bir də X3 pre-gold. Bunlar da örtüş proqramlarına aiddir. Mövzunu oxuyanda qarşımıza çıxacaq. Bu belə. Deməli, bir dənə nəzər salsaq, deməli, biz nə öyrəndik, nəyi yadımıza saldıq? Deməli, sistem proqramların böldük iki yerə, baza proqramları, bir də servis proqramları. Baza antinə aid oldu əməliyyat sistemləri, sonra əməliyyat örtükləri, yəni örtük proqramları, bir də şəbəkə əməliyyat sistemləri. Yəni, baza ilə işimiz qurtardı. Kitabda da görəcəksiniz, çox da böyük bir həcmə hat eləmir. Qarşımıza çıxacaq. İndi uşaqlar, indi başlayırıq servis proqramlarına. İndi başlayaq servis proqramları. Dedik ki, bayaq da servis proqramlarının ikinci bir adı da xidməti proqramlardır. Zaten ingilis dilindən gündəlik həyatımızda hamı servis sözünün mənasını bilir. Uşaqlar, servis proqramları qəbula düşmüşdü bir dəfə. Yazmışdı ki, servis, hətta servis yazmamışdı. Yazmışdı ki, xidməti proqramların tərifi nədir? Yəni, xidməti proqramların tərifini seçmək lazımdır aşağıdakı cavablardan. Cavablarda da belə yazmışdır. Əməliyyat sisteminin imkanlarını artırmaq, imkanlarını genişləndirmək. Yəni, servis proqramının təriflərindən biri də, burada da görəcəksiniz, əməliyyat sisteminin imkanlarını genişləndirmək üçün istifadə olunur. Kompüterlə işləyən zaman əlavə xidmətlər, necə deyərlər, təşrif edir. Kompüterin işi müəyyən mənada asanlaşdırır. Mahiyyəti bundan ibarətdir. Bir sıra yerinə yetirdiyi funksiyalar var. Misal üçün, verilənlərin bərpası var, verilənlərin mühafizəsi var. Misal üçün, mühafizə deyəndə viruslarla qarşı elə mübarizə kimi də başa düşə bilərsiniz. Sonra arxivləşmə var, uşaqlar. Mövzunun ən maraqlı, asan yerlərindən biridir. Arxivləşməni fəsil 1-də keçmişdik. Yəqin ki, yadınıza gələr. Sıxlaşdırma, arxivləşdirmə. Sonra istifadəçi interfeysini təkmilləşdirir. Yəni, istifadəçi üçün əlavə xidmətlər. İnterfeys sözünün mənası nə idi? Əlaqə. Yəni, istifadəçinin əlaqə interfeysini təkmilləşdirir. İndi tərkibləşdirmələri öyrəndikcə işimiz daha asan da olacaq. Misal üçün, servis proqramlarının içində, tutaq ki, mən daha asan da olsun deyə işimiz, bəzilərini tutaq ki, yazım. Misal üçün, servis proqramlarının içində nələr var? Servis proqramlarının içində nələr var? Şahlar. Kitabda da oxuyanda qarşınıza çıxacaq. Birinci gəlir servis proqramlarının içində. Onun adına deyirlər,
komputerin iş qabiliyyətinin diagnostikası. Həmçinin onun adına, buna bir yazsam, komputer iş qabiliyyətinin diagnostikası da deyirlər onun adına. Həmçinin texniki xidmət proqramları da deyirlər. Asandır. Texniki xidmət proqramları. Bunun mahiyyəti nədir? Deməli, yenə BIOS-a gedəcəm. Yadınıza gəlirsə, deyirdik ki, BIOS komputeri yandıranda fəaliyyətə başlayır və test eləyir, nələrsə yoxlayır. Elə bilin ki, komputerin iş qabiliyyətinin diagnostikası da, servis proqramlarının içində ona rastlaşacaqsınız kitabda. Elə bilin ki, komputerin iş qabiliyyətinin diagnostikası da mahiyyət etibarıyla elə bir şey, lor dildə deyirsək, o BIOS-un gördüyü işləri görür. İki yerə ayrılır, iki yerə ayrılır. Birincisinin adına deyirlər test proqramları, birincisinin adına deyirlər test proqramları, ikincisində də adına deyirlər xüsusi nəzarət proqramları. Xüsusi nəzarət proqramları. Oxuyanda qarşınıza çıxacaq test proqramları. Bir də xüsusi nəzarət proqramları. Test proqramları. Daimi yaddaşda yerləşir. Komputerin daimi yaddaşında. Daimi yaddaş nə idi? ROM-da. Komputerin daimi yaddaşında yerləşir. Və mahiyyəti belə gedir. Komputerin daimi yaddaşında yerləşir və mahiyyəti belə gedir. Komputeri elektrik şəbəkəsinə qoşulduğu vaxt işə düşür və qurğuların düzgün işləyib işləmədiyini yoxlayır. Elə bu nədir? Elə BIOS-un gördüyü iş deyil o. Elə BIOS-un adını seçəndə demirdi onu. Yoxlayır, nəsə bir problem olsa bizə bildirir. Elə bir şey orada da isə BIOS-un gördüyü iş. Bir də var xüsusi nəzarət proqramları. Xüsusi nəzarət proqramları isə komputer işlədiyi müddətdə proqramların işinin aparılmasına, düzgün işləyib işləməməsinə nəzarət eləyir və ekranda olan hansı səhvlər varsa, o səhvləri ücret çıxardıb bizi ekranda göstərir. Bəlkə kimlərinsə başına gəlmiş olar. Bəzən olur, komputeri yandıranda görürük ki, ekran nəsə qaralır ya da göyərir, başlayır ekranda nələrsə yazmağa. Biz ingiliscə yazır deyə biz ona minimaniyə vermirik. Hətta nə bilim, enter düyməsini basıb gedirik, daxil oluruq əməliyyat sisteminin içinə. Əslində, o bizə daimi yaddaşdan, yəni o BIOS-dan bizə gələn bildirişlərdir ki, nə bilim, haradasa bir problem var, haradasa bir nəsə var, o problemi bizə göstərir. Yəni, elə bil ki, komputerin iş qabiliyyəsinin diagnostikası ümumi halda bu ROM-un içində oturub, yəni BIOS-un gördüyü işlərdir, elə birinci, lor dildə desək. Mahiyyət etibarilə ikisi bir yerdə, elə bil ki, BIOS-un gördüyü işlər görür. Yəni, eyni şey. Ona görə hətta BIOS-a bəzən test proqramı da deyirlər. Hətta test proqramı da adlandırırlar bəzən BIOS-u. Belə, indi başlayaq uşaqlar antivirus proqramlarına. Deməli, sistem proqramlarının növbəti nümayəndələrindən biri antivirus proqramlardır. İndi başlayaq keçək antivirus proqramlarına. Deməli, belə, antivirus proqramları nədir? Yəqin ki, virus sözünün mənasını hamı bilir. Virus nədir? Virusa nə deyirlər? Nə bilim, ziyan verən, ziyankar proqramlar, belə Azərbaycan dilində tərcümə eləsək, ziyankar proqramlar, nə bilim, komputerin işini ləngidən proqramlar, yəni mahiyyət odur, bunu hamı bilir. Bəzi bu virusun da, necə deyərlər, qarşısını almaq üçün aydın məsələdir, istifadə edirlər antivirus proqramlarından. Hə, amma çətin deyil antivirus proqramları, məncə içində tanıdıqlarınız var. Misal üçün, deməli, bunu bərpa eləsək. Tutaq ki, içində nələr var? Məncə Kaspersky-ni əksəriyyətiniz tanıyırsınız deyə düşünürəm. Məncə Kaspersky çətin deyil. Ondan sonra Avira Avast'ı da tanıyanlar olar. Yəqin ki, istifadə eləmişdə olar aranızda. Sonra Doktor Web var uşaqlar. Doktor Web də çətin deyil. Ondan sonra bir dənə temaya fikir verin. Tələbələr antivirusu öyrənəndə deyirlər ki, bunun adının altında onsuz antivirus sözü yazılıb. Tam mən bunu testə tutacağım. Elə deyil, testə bunu salanda sadəcə Kaspersky adı altında salırlar. Daha yanında o əlavə söz olmuş. Doktor Web-i görəcəksiniz testlərdə. Sonra Node32, bilmirəm aranızda bundan istifadə edənlər olub yoxsa olmayıb. Node32, tünd yaşıl rəngdə belə ikonu var. Əslində yaxşı antivirusdur, amma çox da yayılmayıb bildiyim qədərilə. Sonra Norton antivirusu var. Bundan da bayağı bir istifadə edənlər var. Hə, bir də çox maraqlı olan bir antivirus növü var, Panda. Hə, Panda'nda adətən qız tələbələr çox yaxşı yadda saxlayır, Panda'dan xoşları gəldikləri üçün, amma belə hamıda rahat yadda saxlaya bilər Panda.
belə yadda saxlaya bilərsiniz ki, PAN da yaxşı bir şeydir, antivirus da yaxşı bir şeydir, belə əzbərləyə bilərsiniz. Mövzu biraz çox əzbər deyil, amma əzbərləmək yolunda nə tapsanız, necə deyərlər, nə ixtira eləsəz olar. Hər şey mübahtır da, yəni problem deyil. Ondan sonra bir də antivirus proqramlarının sinifləri çıxacaq qarşınıza. Antivirus proqramlarının sinifləri var. Onlar nədir? İndi gəlim olaraq antivirus proqramlarının sinifləri. Ümumiyyətlə, indi birazdan viruslardan da danışacağım. Viruslardan keçməmişdən əvvəl öncə antivirusları bitirək. Antivirus proqramlarının sinifləri var. Onların mahiyyəti nədən ibarətdir? Birinci var uşaqlar, filtr proqramlar. Bu nədir? Filtr proqram deyəndə belə gedir. Rezident proqram olmaqla təhlükəli əməliyyatlara nəzarət edir. Uşaqlar, rezident proqram sözünün mahiyyəti nədir? İlk öncə bunu başa düşmək lazımdır ki, rezident proqram sözünün mahiyyəti nədir? Rezident proqram deyəndə elə bilin ki, ümumi halda desək, əməli yaddaşda fəaliyyət göstərmək deməkdir. Rezident proqram sözünün mənası. Əməli yaddaş nədir? Hal-hazırda istifadə elədiyim anda olan yaddaşın adına deyirlər əməli yaddaş. Rezident proqramda deyəndə, yəni belə deyək, biz işlədiyimiz anda əməli yaddaşda, yəni hansısa bir proqram əməli yaddaşda işləyir. Yəni hal-hazırda, tutaq ki, PowerPoint oturub ekranda, yəni əməli yaddaşda. Ekran nədir hal-hazırda? İstifadə elədiyimiz müddətdə olan yaddaşın adına nə deyirlər? Əməli yaddaş. Yəni hal-hazırda əməli yaddaşda fəaliyyət göstərməyə, əməli yaddaşda daimi yerləşməyə deyirlər rezident proqram. Və filtrin də mahiyyəti nədir? Rezident proqram olmaqla, yəni əməli yaddaşda daimi yerləşməklə təhlükəli əməliyyatlara nəzarət eləyir. Yəni işlədiyimiz anda nəsə bir viruslar bizim işimizə, belə deyək, Lordi'da desə, viruslar bizim işimizə nəsə bir təhlükə yaratmaq istəyirsə, elə bilin ki, onun qarşısını alır. Mahiyyəti bundan ibarətdir. Gəlir ki, detektorlar. Detektorları tələbələri suallarda çaşdırmaq olur. Detektorların əsas açar sözlərinə fikir verin. Detektorlar, uşaqlar, əməli yaddaşda və xarici qurğularda. Bir də xarici qurğularda yalnız onlara məlum olan virusların axtarışını təmin edir, tapır və deyir, aradan qaldırır. Məsəl üçün, testə düşəndə əməli yaddaş sözünün yerinə nə bilim götürüb daimi yaddaş yazsan, test olacaq səhv. Xarici qurğuların yerinə daxili qurğu yazsan, test olacaq səhv. Ona görə o temalara fikir verin. Sonra, var həkimlər, bu asandır, məncə bunu hər bir tələbə bilər. Gündəlik həyatımızdakı həkim sözünə bağlasaz, elə çox rahat yadda saxlaya bilərsiniz. Həkim, yəni gündəlik həyatda həkimlər neynir? Bizim xəstəliyimizi, nə bilim, tapır və onu müalicəliyir. Yəni fikir verin, virusları aşkar eləyir və zərərsizləşdirir. Elə həmin həkimdir də, yəni rahat yadda saxlaya bilərsiniz. Sonra müfəttişlər var. Müfəttişin işi nəyədən ibarətdir? Müfəttişlər mahiyyəti əsas testə düşəndə açar sözü müqayisə etmək sözüdür. Hansısa bir proqramın, hansısa bir faylın, hansısa bir qovluğun əvvəlki halı ilə indiki halının müqayisəlidir. Bax, misal üçün, indi birazdan viruslardan ətraflı danışacağım. Misal üçün, kimlərinsə başına gəlmiş ola bilər, elə növ viruslar var ki, yaddaşda artıq yer tutur. Yəni, belə deyim də, boş yaddaş sahəsini zanit edir. Bax, misal üçün, müqayisə aparsam, tutaq ki, misal üçün, atıram, hansısa bir tutaq ki, faylım var, həcmi, nə bilim, 60 kilobaytdır. Bir müddətdən sonra baxıram ki, faylımın həcmi 80 kilobayt göstərir. Mən heç nəyi eləməmişəm, heç nə dəyişməmişəm faylımda. Necə var elə qalıb, amma görürəm ki, bu dəfə həcmi 80 kilobayt göstərir. Bu o deməkdir ki, həmin o fayla virus düşüb. Çünki virus həcmi çox göstərir. Kimlərinsə flash kartında filan bəlkə də başına gəlmiş olar. Mənim çox başıma gəlib. Misal üçün, flash kartımda hər şeyi silmişəm, bilirəm ki, flash kartımın içi boşdur. Taxıram kompüterə və yaddaşına baxıram ki, flash kartın içində müəyyən qədər dolu sahə göstərir. Halbuki heç nə yoxdur. Və bu o demək ki, o flash kartda virus var. Və müfəttişlər də mahiyyəti bundan ibarətdir ki, bir hansısa bir faylın, qovluğun, kataloqda deyirlər onun adına, onun əvvəlki vəziyyəti ilə, köhnə vəziyyəti ilə belə deyək, indiki halın, ilkin halın, köhnə halı ilə ilkin halı müqayisə eləyir, ona əsasən virusları tapa bilir. Uşaqlar, həyatımızın ayrılmaz hissəsi vaksinlər. Elə vaksin sözün indiki həyatımızda olan o vaksinə bağlasaz, rahat yadda saxlaya bilərsiniz. Vaksinlərə həmçinin
immunizatorlar da deyirlər. Bunun mahiyyəti nədir? Yəni, çox rahat. Elə birinci koronadır da, heç bir şey. Yəni bizə belə deyək, vaksin vururlar və bu yolla bizim virusa yoluxmamızın qarşısını alırlar. Fikir verin, elə oxusaz eyni temadır. Vaksinləşdirmə yolu ilə yoluxmanın qarşısını alırlar. O gündəlik həyatımızda şey sözü var, immun sistemi. Ona görə onun adı elə bir immunizator adlanır. Yəni bizi vaksin vururlar və bizim immun sistemimiz, nə bilim, dayanıqlığımız belə deyək işte, yuxarı olur və nəticədə biz virusa yoluxmuruq. Nəsə əslində olan, amma yenə də belə yatı saxlaya bilərsiniz. Yəni korona vaksininə bağlasaz rahat necə deyərlər yadınızda qalacaq. Bu belə. Hə, indi gəlim sizə viruslardan danışım. Virusların müəyyən mənasında adların yazım. Çox asan da olan virus növləri var. Burada mən gəlim sizə yazsam. Deməli, gəlim uşaqlar viruslara. Mövzumuzun ən maraqlı olan temalarından biri viruslardır. Oxuyanda görəcəksiniz, məncə xoşunuz gələcək, çünki asan da olanlar da var içində. İnşallah ki, çətin olmaz. Deməli, uşaqlar, virusun nə olduğunu hamı bilir. Heç bir şey ziyan verən, kompüterə problem yaradan, belə deyək, proqramlara deyirlər viruslar. Uşaqlar, virusların 4 cür təsnifatı var. Birinci təsnifatının adına deyirlər yaşayış mühitinə görə. Virusların növləri yaşayış mühitinə görə. Yaşayış mühitinə görə qəbula da düşüb virusların növləri bunlar. Onun adına deyirlər fayl. Ondan sonra yükləmə virusları var. Fayl yükləmə virusları var. Ondan sonra fayl yükləmə virusları var. Çox deyil əslində. Fayl yükləmə virusları var və həmçinin şəbəkə virusları var. Yaşayış mühitinə görə virusların fayl yükləmə və şəbəkə növləri vardır. İndi bunların mahiyyəti nədir? Fayl virusları, bəlkə də kimlərsə o genişlənmələri tanıyır. Fayl virusları, icra olunan fayllar var. Əməliyyat sistemləri dərsin 5-ci fəsli keçəndə bir daha da xatırlayacaq onu. .exe.com genişlənməli, həmçinin .bat genişlənməliyi fayllara yoluxur. Misal üçün, gündəlik həyatımızda eşidənlər olar kimlərsə. Misal üçün, bir şeyi yükləyəndə, quraşdıranda deyirlər onu setup-ın yüklə. Setup.exe faylı. Bəlkə kimlərsə oradan tanıyır, bilir. Yəni, fayl virusları .exe.com və .bat tipli genişlənməli fayllara yoluxur. Sonra yükləmə virusları var, bunlar çətin deyil. Yükləmə virusları disklərin yükləmə sektorlarına yoluxur və belə deyək, əməliyyat sisteminin və yaxud digər proqramların diskə yüklənməsinin qarşısını alır. Yəni, yükləmə sözündən onu da tutmaq olur, elə çətin deyil. Sonra fayl yükləmə virusları var. Bu viruslar həm fayllara zərər verir, həm də disklərin yükləyici sektorlarına zərər verir. Yəni, həm fayl virusların xüsusiyyətini özündə daşıyır, həm də yüklənmənin. Elə bir şey ikilik. Bir də var şəbəkə virusları. Şəbəkə virusları isə kompüter şəbəkələrində yayılan viruslardır. Yəni, şəbəkə sözündən tutmaq olur. Kompüter şəbəkələrində yayılan viruslara deyirlər şəbəkə virusları. Bu çətin deyil. Ondan sonra bu oldu yaşayış mühitinə görə virusların növləri. Virusların ikinci növü beləcədir. Yaşayış mühitinin yoluxdurma üsuluna görə. Yoluxdurma üsuluna görə. Bu yaşayış mühitinə görə idi. Bu isə yaşayış mühitinin yoluxdurma üsuluna görə. Burada cəmi 2 dənə virus var. Birincisinin adına deyirlər rezident viruslar. İkincisinin adına deyirlər qeyri-rezident viruslar. Kitabda oxuyanda qarşınıza çıxacaq. Qeyri-rezident viruslar. Elə çətin deyil. Rezident və qeyri-rezident viruslar. Rezident viruslar belə gedir. Bayaq rezident proqram anlayışından danışdım sizə. Rezident proqram nə idi? Əməli yaddaşda daimi yerləşmək. Yəni, rezident viruslarda belə gedir. Əməliyyat sistemi işlədiyi müddətdə, işlədiyi vaxt əməli yaddaşda daimi qalır. Yəni, rezident proqram sözündən elə eyni mahiyyətdir. Bir də var, bir rezident viruslar. Onlar isə həmişə daimi olmurlar. Onlar əməli yaddaşda müəyyən müddətdə aktiv olurlar. Tutaq ki, nə bilim,
bugün 2 saat misal üçün əməli yaddaşda fəaliyyət göstərmişəm. Tutaq ki, onun 20 dəqiqəsində qeyri-rezident viruslar olur. Yəni müəyyən müddətcə olur əməli yaddaşda, amma rezident viruslar əməli yaddaşda daimi aktiv yerləşirlər. Nəzərinizdə olsun. Ondan sonra virusların üçüncü təsnifatı belə gedir. Destruktiv imkanlarına görə. Onda kitabda bənövşəyi rəngdə cədvəllər qoymuşuq. Oxuyanda qarşınıza çıxacaq, onu PDF-ini də atacağam, yenə də nəzərinizdə olsun. Deməli, destruktiv imkanlarına görə. Bunlar asandır. Bunların içində var ziyansız viruslar. Bunları məncə oxuyanda belə deyək də çətinlik çəkməzsiniz. Sonra təhlükəli və təhlükəsiz viruslar var. Təhlükəsiz. Ondan sonra təhlükəli var. Təhlükəli viruslar var. Bir də çox təhlükəli viruslar var. Bir də çox təhlükəli viruslar var. Təhlükəli. Aha. Bunların mahiyyəti nədən ibarətdir? Təhlükəli viruslar, çox təhlükəli viruslar. Ondan sonra ziyansız viruslar və təhlükəsiz viruslar. Bunlar da elə çətin deyil, oxuyanda qarşımıza çıxacaq. Misal üçün, mahiyyət etibarilə nəyədən ibarətdir? Ziyansız viruslar deyirik, ziyansız viruslar. Yəni, elə birinci, Lord ildə desək, bir təsir göstərmir də, yəni. Düzdür, heç elə də mənalarını görməyəcəksiniz, çünki sadəcə adları düşür adətən. Amma mənalarını da elə bilmək qeyri-adi bir şey deyil. Ziyansız, yəni heç bir ziyanı yoxdur. Təhlükəsiz viruslar isə müəyyən, belə deyək də, kompüteri hansısa bir müddət ərzində bizə dondurub biraz mənfi təsir göstərə bilir, amma tutaq ki, belə deyim, ziyansız virusun ümumiyyətlə təsiri yoxdur, ümumiyyətlə təsiri yoxdur. Təhlükəsiz virus isə təhlükəsiz virusdur. Tutaq ki, misal üçün, hal-hazırda, nə bilim, kompüterimdə virus var, mən PowerPoint proqramında işləyirəm, tutaq ki, 2-3 saniyə mən işimi ləngidə bilər, kompüterimi dondura bilər, amma elə 2-3 saniyə. Yəni, təsiri az var. Belə bir şey gedir, təhlükəsizsin. Sonra, təhlükəli viruslar. Yəni, adından göründüyü kimi müəyyən müddət kompüterimdə hansısa bir əməliyyatı saxlaya bilər. Çox təhlükəli, o artıq o adından da göründüyü kimi, yəni işimi əngəlləyir, mənə mənfi təsir göstərir. Elə bir şeylər yoxdur. Testlərdə ancaq elə adlarını görəcəksiniz. Elə adların bir səhv bəsdə belə qeyri-adi bir şey bilməyinizə ehtiyac yoxdur. Yəqin ki, kitabda da səhvlərimiz ancaq adlarını qoymuşuq. Ondan sonra, gəldik qəbulun ən çox düşən bu mövzunun da maraqlı olan hissələrindən birinə. Virusların dördüncü növü. Virusların dördüncü növü belə gedir. Alqoritmik xüsusiyyətlərinə görə viruslar. Alqoritmik xüsusiyyətlərinə görə virusların növləri. Orada görəcəksiniz, misal üçün, hansı viruslar var? Şuralar var, stres virusları. Oxuyanda qarşınıza çıxacaq. Misal üçün, stres virusları var. Stres viruslarında əsas tema nədir? Aldadan alqoritmdən istifadə edir. Yəni, antiviruslarını qarşısını almaq üçün onları aldadan alqoritm yaradır. Orada əsas o asar söz o aldadan sözdür, qarşınıza çıxacaq. Sonra makroviruslar var. Makroviruslar var. Bu çətin deyil. Bunu yadda saxlamaq rahatdır. Makroviruslar belə Microsoft Office proqramı, Microsoft makrovirus belə əlaqəlidir bir-biri ilə. Microsoft Office proqramı ilə hazırlanmış fayllara yoluxur. Ondan sonra polimorf viruslar var, oxuyanda qarşınıza çıxacaq. Polimorf viruslar. Polimorf viruslar neynir? Özün şifrələmə metodu var onun. Özün şifrələyir, özün kodlaşdırır və nəticədə antivirus gəlib onu tapa bilmir. Yəni, özün gizlədir, belə deyək. Özün kodlaşdırır, özün şifrələyir və antivirus gəlib onu tapa bilmir. Bu da maraqlı virusu. Sonra uşaqlar, tələbə virusları var, oxuyanda qarşınıza çıxacaq. Elə bir, böyük bir şey deyil. Tələbə virusları təzə, belə deyək də, proqramlaşdırmaya nə bilim təzə başlamış, həvəskar tələbələr tərəfindən yaradılan viruslardır. Yəni, belə çox güclü bir təsiri yoxdur. Sadə viruslar deyirlər onun adına. Yəni, tələbə virusları. Çox çətin bir şey deyil. Ən çox maraqlı olan viruslardan biri testlərə düşən, bunu tələbələr çox rahat yadda saxlayır. Troyan viruslardır. Şəhələ, Troyan virusları adı Troya müharibəsindən götürülüb. Hətta Troya adlı bir kino var. Yəqin ki, o kinoya aranızda çox adam baxmış olar. Troya adlı. Bir kino var, atın içindən də əsgərlər filan çıxır, nə bilim, kimidir o,
aktyor var idi. Brad Pitt idi deyəsən, düz yadımda qalıbsa. Onun üçün olsun. Nəm orada adı nə idi? Nəsə onları unutmuşam. Neyse, Troya müharibəsinin adından götürdü. Adına Troyan viruslar deyirlər. Bunun mahiyyəti nədir? Çox təhlükəli virusdur. Biri götürüb bir başqasının, belə deyək, kompüterini ələ keçirdir. Yəni düşünün ki, sənin kompüteri başqası ələ keçirdir sənin kompüteri və sənin kompüteri idarə eləyir. Lazım gəlsə söndürür, lazım gəlsə yandırır. Nə bilim, proqramları asanlıqla işləyir. Yəni heç nə də, yəni başqası sənin kompüteri idarə edir. Yəni çox təhlükəli virusdur. Qarşınıza çıxacaq. Ondan sonra, misalın parazit virusları var. Parazitlər. Parazit virusları var. Bunlar nədir? Parazit virusları özləri öz sürətlərini, yəni öz kopyalarını yayaraq çoxalmağa başlayırlar və diskin bölmələrinə, yükləyici bölmələrini dəyişdirirlər, zərər vururlar, mahiyyəti odur. Özləri öz sürətlərini yayaraq gedir. Ondan sonra bir də misal üçün nəyin adını seçin? Bir də kompanyon viruslar. Yəqin ki, onu da kitaba qoymuşum. Bir də kompanyon viruslar var. Bunların mahiyyəti nədir? Kompanyon viruslar adətən testə belə düşür. MS-DOS əməliyyat sistemi üçün yazılmış viruslardır. MS-DOS əməliyyat sisteminin fayllarını, belə deyək, sürətlərini yayırdı. Ondan sonra bir sıra problemlər üzə çıxardırdı. MS-DOS əməliyyat sistemi üçün yayılmış viruslardır. MS-DOS əməliyyat sistemi haqqında düzdür. Biz artıq çox şey öyrənmirik, amma bəzi şeyləri yada salacağız fəsil 5-də. MS-DOS əməliyyat sistemi əmr yönlü interfeysə malik olub. Onun klaviaturadan əmrləri daxil olurdu və bu da kompanyon viruslarda onun elə birinci lor dildə desək yığılan əmrlərini qarışdırılmış, adların dəyişdirilmiş, yəni MS-DOS əməliyyat sistemi üçün yazılmış bir virus növü olub. Testlərdə də elə kompanyonu yazanda orada MS-DOS-un adını çəkirlər, oradan tutmaq olur, yəni çox çətin bir şey deyil. Bu belə. Bu bizim viruslarımız haqqında. İndi deməli biz nədən danışırdıq? Biz danışırdıq servis proqramlarından. Servis proqramlarının birinci nümayəndəsi olduğu kompüterin iş qabiliyyətinin diaqnostikası. Sonra danışdıq antiviruslardan, sonra da danışdıq viruslardan. Yəni bunlar hamısı servis proqramlarının içindədir və indi gəlirik nəyə? İndi gəlirik arxiv proqramlarına. Hə, o da maraqlı proqramlardır. Arxiv proqramları. İndi gəlin bunu da sizin için bir dənə silək. Arxiv proqramları sözü əslində yəqin ki kimlərəsə tanışdır. Misalın, birinci fəsil. Birinci fəsildə arxivləşməklə bağlı misallar eləmişdik. Nə bilim, yadınıza gəlir yoxsa gəlmir. Arxivləşmə sözünün mənası nə idi? Yəqin ki, aranızda xatırlayan yoldaşlar olar. Arxivləşmə. Arxivləşmə deyəndə sıxlaşdırmaq nəzərdə tutulur. Ümid edirəm ki, xatırlayırsınız. Sıxlaşdırmaq, azaltmaq, həzmin azaltmaq, belə bir temalarımız var idi. İndi gəlib çıxırıq həmin o arxivləri. Deməli, başlayırıq arxiv proqramları uşaqlar. Arxiv proqramlarının mahiyyəti nədir? Arxivin mahiyyəti belə gedir ki, arxiv proqramı deyəndə sıxlaşdırma prinsipi meydana gəlir və arxiv fayllar, arxivatorlarda, belə deyək, arxiv proqramlarını arxivatorlarda deyirlər həmçinin. Həmin o arxiv proqramları, arxivatorlar faylın həcmini azaldıb bizə göstərirlər. Yəni, daha yaddaşda az yer tutan, belə deyək, proqramlardır. Arxiv proqramların içində testlərə ən çox düşənlərdən nələr var? Və çətin deyil. Kimlərinsə telefonunda filan da qarşısına çıxa bilər. WinRAR var, ondan sonra WinZip var, ZipRAR papkalar. Üst üstə qoyulmuş kitablardan ibarətdir sanki. Və fikir verin, adları çox rahatdır. Zip var, nə bilim, Power Archive, Zip, bax burada da Zip sözü var. Yəni, məncə bunları əzbərləmək rahatdır. Sonra hamster var. İçlərində adına görə bir bu fərqlənir. Qalanları yəni çətin deyil. Məncə öyrənəndə problem yaşamazsınız. Sonra arxiv faylları var. Bu arxiv faylları nədir? Elə bil ki, bu fayllar genişlənmələrdir. Genişlənmələr haqqında əməliyyat sistemləri dərsində çoxlu danışacağıq. Amma bunları indi arxiv genişlənmələri adı altında qarşınıza çıxacaq. Uzantılar adı altında, fayllar adı altında. Məncə bunları yadda saxlamaq çətin olmaz. Düzdür, adları qəribədir, amma testdə belə seçmək olur. Belə zip razları əzbərləsək, yəni testdə rahatlıqla seçə bilərik. Arxivdən bir sıra suallar düşür. Misal üçün,
Tələbələri çaşdırmaq üçün məsələlər salmaq olur, arxivləşməklə bağlı. Misalsın, yadda saxlayın ki, arxivləşmədə faylın həcmi dəyişir. Yəni, yalnız dəyişən həcmdir. Da səhifə sayı, nə bilim, nəyinsə keyfiyyəti, şəkilin filan keyfiyyəti, belə şeylər dəyişmir. Arxivləşmədə, yəni arxivləş proqramların belə deyək də, alqoritmi, mexanizm elə qurulub ki, yalnız həcmə təsir göstərir. Da nə bilim, keyfiyyətə, nəyinsə bir kitabdırsa onun səhifələrinin sayına, belə şeylərə təsir göstərmir. Sonra, misal üçün, suallar düşür ki, ən çox hansı fayllar arxivləşməyə məruz qalır, testlərdə görəcəksiniz. Əsasən, daha çox mətn tipli fayllar daha çox, belə deyək, sıxılmaya məruz qalır. Sonra, arxivləşmə bir neçə temadan asılıdır. Arxivləşmə dərəcəsi deyirlər onun adına. Arxivləşmə dərəcəsi asılıdır sıxma üsulundan, faylın tipindən, yəni hansı fayldır, mətn faylıdır, mahnı faylıdır, nə bilim, video faylıdır mı? Bir də arxivatorun özündən oxuyanda qarşınıza çıxacaq. Bir də uşaqlar, bir də SFX deyə bir özü atılan SFX özü atılan arxiv var. Özü açılan arxiv nədir? Elə bilin ki, bu SFX-ni açmaq üçün xüsusi bir arxivator, yəni WinRAR arxivatoru, nə bilim, WinZip arxivatoru və s. Xüsusi bir arxivator tələb olunur. Yəni, vuranda ilə özü açılır və onun da fayl genişlənməsi, bu özü açılan arxivin fayl genişlənməsi, .exe genişlənməsinə malik olur. Səhvələmcə, dərsin axırlarında bu haqda görəcəksiniz. Nəzərinizdə olsun. Bu belə, arxivatorlardan da bu qədər. Bir də sizə nəydən danışmadım, bir də onların adını çəkək. Siz də onlarda asandır, qarşımıza çıxacaq. Yenə gəlim, deməli, onları buradan yazım sizə üçün. Deməli, belə. Çox asandır, qəbula da düşür. Məncə, öyrənəndə də xüsusi bir, inşallah ki, problem yaşamayacaqsınız. Onlar nədir? Bir də onları asan yolundan əzbərləməyin temalarına gələk və sizə rahat olsun. Deməli, nələr? Utilitlər anlayışı var uşaqlar. Utilit sözünün mahiyyəti köməkçi proqramlar da deyirlər onun adına. Əlavə kömək göstərmək məqsədi ilə disk və fayl sistemlərində, disklərdə əlavə kömək məqsədi ilə istifadə olunan proqramlara utilitlər deyirlər. Utilitlərin içində nələr var? Testlərdə görəcəksiniz, kitabda da görəcəksiniz, qarşınıza çıxıb. Utilitlərdən ən çox düşənlərdən biri disk defragmentirdir. Qarşınıza çıxacaq. Disk defragmenter proqramı. Bu nədir? Disk defragmenter proqramının mahiyyəti bundan ibarətdir ki, diskdə dağınıq halda olan, səpələnmiş olan faylları bir yerə yığır və nəticədə diskdə olan informasiyanın optimal yerləşməsini təmin edir. Testə görəcəksiniz, oxuyacaqsınız, orada bir dənə bir optimal yerləşmə sözü varsa, tabi disk defragmenter götürəcəksiniz, yəni asandır. Sonra backup proqramı var utilitlərin içində kitabda qarşınıza çıxacaq. Backup proqramı. Bunun mahiyyəti nədir? Diskdə olan informasiyanın ehtiyat bir nüsxəsini, ehtiyat bir sürətini yaradan proqramdır. Sonra ən çox düşənlərdən və çox rahat yadda qalanlardan biri scan disk proqramıdır. Scan diskin mahiyyəti nədir? Diskdə olan səhvləri aşkar etmək üçün istifadə olunur. Scan diskin sığısı, səhvlərin sığısı belə əzbərləyə bilərsiniz. Sonra Drive Space proqramı var. Drive Space-in mahiyyəti nəyədən ibarətdir? Əslində Space yer sözündən yadda saxlaya bilərsiniz. Diskdə olan informasiya tutumunu, belə deyək, diskdə olan informasiyanı sıxır, nəticədə diskin həcmini, yəni diskdə elə bir ki, boş yer açır, nəticədə diskdə olan o informasiya tutumunu, o boş yerin ölçüsünü artırır da, belə deyək. Diskdə olan informasiyanın tutumunu artırmaq üçün istifadə edirlər Drive Space proqramından. Çox asan olanlardan biri Disk Cleanup proqramı var. Bu da məncə rahat yadda qalar. Disk Cleanup. Bu da rahatdır. Disk Cleanup proqramı. Clean sözün ingilis dilində zaten bilirsiniz də Disk Cleanup. Yəni təmizləmək. Diskdə olan, lazımsız, önəmsiz olan faylların təmizlənməsi üçün istifadə olunur. Sonra kitabda oxuyanda recover sözü qarşınıza çıxacaq. İngilis dilində bu sözün tərcüməsini aranızda bilənlər olar yəqin ki, recover. Recover sözünün mənası bərpa. Diskdə silinmiş,
səbətdən silinmiş faylları geri qaytarmaq üçün istifadə olunur. Sonra orada fayl Explorer-ə görəcəksiniz. Çox rahat yadınızda qalacaq. Fayl və qovluqlarla iş. Sonra sistem information görəcəksiniz. Sistem, elə sistem information sözündə bilirsiniz də məlumat. Yəni sistem haqqında məlumat. Əldə olunması üçün sistem information-dan istifadə olunur. Və salam, yəni elə bir işimiz yoxdur. Bir də sistem proqramlarının axırında qarşınıza bir dənə driver anlayışı çıxacaq. Sizə bu anlayış tanışdır əslində, driver anlayışı. Yadınıza gəlir fəsil 2-də. Qurğularda var idi. Aysa ol. Fəsil 2-də periferiya qurğularını keçəndə, printerləri, skanerləri keçəndə, orada yazılmışdı ki, hər bir qurğunun, nə bilim, kompüter tərəfindən tanınması üçün bura driver qoşulmalıdır. Yəni, xarici qurğuların işini təmin edən. Yəni, driver nədir? Xarici qurğuların işini təmin edən, əlaqələndirilməsini təmin edən proqramlara deyirdik driver. Misal üçün, tələbələr driverlə o şeylər keçmişdiyi, kontroller var idi, nə bilim, chipsetlər var idi, ondan sonra portlar var idi. Bu şeyləri qarışdırır. Amma mən onda sizə demişdim əslində, driver o kontrollerdən də, nə bilim, portlardan da fərqli olaraq, onlar qurğu idi. Driver isə proqramdır. Və driver hansı proqramlara aiddir? Sistem proqramlarına aiddir. Yəni, bunu bilmək lazımdır. Driver sistem proqramlarına aiddir. Yəni, driver testə düşəndə deyir, kompüterlə, nə bilim, əməliyyat sistemi ilə qurğuların qarşılıqlı əlaqəsini təmin edən proqram. Orada əsas o əlaqə yaradan proqram sözü olur. Misal üçün, kontrollerdə əlaqə yaradan elektron sxem yazır. Yəni, o qurğudur. Amma driver proqramdır. Əlaqə yaradan, kompüterlə qurğular arasında, nə bilim, əməliyyat sistemi ilə qurğular arasında testəngi necə görsəz, qarşılıqlı əlaqəni təmin edən proqramlara deyirlər driver. Yəni, driverdə sistem proqramıdır, nəzərinizdə olsun. Kitabın 4.1-ci dərsin ən sonunda onu atmalıydıq, səhvləmirəmsə. Oralarda olmalıdır, yəqin o dəndə qarşıda. Səhifə 49-da var. Hə, ola. Hə, Allah, təşəkkür. Səhifə 49-da onu görə bilərsiniz. Belə şaxlar, bu qədər. Sistem proqramlarından bazardığım qədəri ilə nə var idisa, hər şeyi sizə dediyim. Özümüz bölüb keçməyə çalışmışıq ki, sizə rahat olsun. Çünki biraz əzbər dərsdir deyə bəzi temalar adamı qarışdıra bilir. Amma diqqətli olsanız görəcəksiniz ki, əslində əzbər temalar da lap elə çox deyil. Nə bilim, adi bu ütüliklər saydım, bu disk defragmenter filan, bunları elə öyrənmək çox da çətin deyil, bir sözlə öyrənə bilərsiniz. Driver çox da çətin deyil, arxivator, antivirus, bunlar elə də çətin deyil. Viruslar yəqin ki, maraqlı gələcək, onlar da çətin deyil. Biraz örtüklərdir, şəbəkə əməliyyat sistemidir, əməliyyat sistemin özüdür. Biraz bunları əzbərləyəndə adam sıxıntı çəkir. Amma yenə hər ehtimala qarşı yarı bölmüşük ki, sizə asan da olsun. Yəni 4.1-dən bunlardır. Dediyim elə hər şeyi yadda saxlasanız, yəqin ki, kitabda olan hər şeyi dedim. Bu belə.